Sadiq xan dəbdəbəli evlər tikib, deyən xarici aksentli adam kameraya baxaraq danışır. Kam əlverişli evlər tikəcək. Video çarxda Kam Balayev bu il keçirilən London bələdiyyə seçkilərində təşviqat aparır. Balayev seçki kampaniyasında tələbəlik illərində Azərbaycandan Londona gəldikdən sonra şəhərə aşiq olduğunu deyib. Ancaq Balayev arzuları olan hər hansı bir mühacirdən fərqlənir və Londonda dəbdəbəli daşınmaz əmlak mövzusu özü və köhnə qohumları üçün olduqca vacib məsələdir. Balayevin 10 ilə yaxın evli qaldığı Nərminə Əsədova vətəni Azərbaycanda ən nüfuzlu siyasətçilərdən biri, keçmiş parlament sədri Oktay Əsədovun kiçik qızıdır. Korrupsiya quraşmış lobbiçi qruplaşmalarla iş birliyinə son qoymağa çağırılır. OCCRP-nin araşdırması nəticəsində məlum olub ki, Əsədovun ailəsi London, Dubai və Moskvada dəbdəbəli daşınmaz əmlaklar satın alıblar. Oktay Əsədov parlamentə rəhbərlik etdiyi 14 il ərzində rəsmi olaraq 30 min dollardan az maaş alıb. Onun gəlirləri ailənin həyata keçirdiyi alıq-satqıları izah etməyə kifayət deyil. Hələ Əsədovun spikerliyinin ikinci ilində bağça müdürü olan həyat yoldaşı Zemfira Əsədova Moskvada qiyməti milyon dollarla ölçülən mənzil alıb. Sonraki il o, Moskvanın cənubundakı böyük ticarət obyektlərinə sahib olan Horizon Group adlı şirkəti satın alıb. Azərbaycanda bəzi idman federasiyaları dövlət rəsmiləri tərəfindən idarə olunur, lakin özəl fondlar hesabına maliyyələşdirilir və onlardan maliyyə barədə açıqlama tələb olunmur. 66 yaşlı keçmiş spiker Oktay Əsədov da bundan geri qalmır. O, 2004-cü ildən bəri Azərbaycan Tenis Federasiyasına rəhbərlik edir. Növbədə ailənin kiçik üzvləri, qızlar və kürəkənlər gəlir. Oktay Əsədovun qızları Nərminə ilə Nigar Bakıda özəl uşaq bağçası yaradıb və Nigar dövlətə məxsus doğum evində həkim kimi çalışır. Əsədovun qızı Nigar və kürəkəni Mehman Qocayev Dubayda və Londonda dəbdəbəli daşınmaz əmlaka sahibdirlər. Sözü gedən Mehman Qocayev ötən ilədək Bakı şəhər prokurorunun ikinci müavinlərindən biri idi. Azərbaycanda korrupsiyaya qarşı mübarizə qanunu dövlət rəsmilərinin birbaşa və ya dolayı yolla bizneslə məşğul olmasına qadağa qoyur. Buna rəğmən, Qocayev vəzifədə olduğu illərdə iki türk şirkətinin ortağı, şirkətlərdən birinin direktoru olub. Əsədovun digər qızı Nərmin və kürəkəni Kamran Balayev Britaniyanın Virgin adalarında NNM Investment adlı şirkətə məxsus olublar. Cütlük doldurduqları sorğularda siyasi əlaqələrinin olmadıqlarını qeyd ediblər. Əsədova boşanma zamanı Balayevdan həm şirkəti, həm də sahibi olduğu mənzili geri alıb. Boşandıqdan sonra Londonda qalmış Balayev bələdiyyə sədirliyinə namizədliyini irəli sürüb. Lakin o, siyasi karyerasında da uğursuzluğa düçar olub.